Vüsal Bey, mən də açığı dünənlərim məlum Fazil Mustafa'nın həmin postu ilə tanış oldum. Facebook'da yayınladığı postu ilə tanış oldum. Çox üzücü idi. Üzücü olan bu tip mövqeydə hər hansısa bir vətəndaşın yox, hər hansısa bir millət vəkilinin olması idi. Necə ola bilər? Millətin seçilmiş, milləti parlamentə təmsil edən millətin vəkili milləti toplumu sürü adlandırsın. Bilirsiniz, bu çox bərbat bir ifadə idi. Düzdür, onun yazdığı müəyyən analizlər var idi, həmin o məlum postdaşı. Mən orada yazılmış müəyyən fikirlərlə şərikəm. Amma milləti sürü adlandırmaq bu millətdən olmamaq deməkdir. Fazil Qəzənfəroğlu ola bilər ki, sinəsində millət vəkili mandatı daşıyır. Hakimiyyətin və yaxud da kimlərinsə qarşısında öhdəçiliyi var, gözü kölgəlidir və kimlərəsə yaranmaq məqsədi ilə, o mandatını halallaşdırmaq məqsədi ilə bu tip ifadələrlə kiməsə xoş görsənmək istəyir və ona görə də bu ifadələri səsləndirir, ayıb olsun. İfadəm nə qədər çoxu çıxsa da bunu mən səsləndirəcəm. Tüpürəsən o mandata ki, o xalqını təhqir etməklə, xalqı aşağılamaqla o mandatı cibində və yaxud da sinəndə gəzdirirsən. Fazil Mustafa milli hakimiyyətin nümayəndələrindən biri olub. Azərbaycan Xalq Cəbhəsi iqtidarında mühüm dövlət vəzifəsi tutmuş bir şəxsdir. Və milli hakimiyyətin şinelindən çıxmış Fazil Mustafa'nın belə bir mövqe sərgiləməsi utanc vericilikdən də betər bir rəzalətdir. Təsəvvür edin, ortada bir hakimiyyətdən çıxmış İki şəxs var. Vahid Əhmədov və Fazil Mustafa. Vahid Əhmədov hansı mövqeyi nümayiş etdirdi? Fazil Mustafa hansı mövqeyi nümayiş etdirdi? Hər ikisi millət vəkili statusu daşıyır. Hər ikisi eyni sistemdə millət vəkili seçiliblər. Demək ki, səni yaltaqlığa, səni kimlərinsə gözündə xoş görsənməyə kimlərsə vadar etmir. Sən milləti aşağılayaraq, milləti təhqir edərək növbəti parlament seçkilərində mandat əldə etmək istəyirsən. Bu, son bir həftə ərzində mənim gördüyüm ikinci ən böyük biabırçılığı idi. Birinci biabırçılığı da Fuad Muradovdu. Kimdir o, elə bir insan var. O, Azərbaycan şəhidlərinə qarşı, Azərbaycanın şəhid ailələrinə qarşı səsləndirmişdi. Sən kim olursan ol, hansı mənsəbə, hansı mənsəbə qulluq edirsən et, hansı əqidənin, hansı siyasi yönün daşıyıcısı olursan ol, milləti və millətin azadlığı uğrunda, ərazi bütövlüyü uğrunda şəhid olmuş insanları, şəhid ailələrini təhqir etməyə, hansı xidmətləri göstərməyindən asılı olmayaraq haqqın çatmır. Hətta xidmət edənlərə mən bunu şamil edirəm. Fuad Muradovun Azərbaycan xalqı qarşısında, Azərbaycan dövlətçiliyi qarşısında Vüsal bəy nə xidmətləri olub? Heç bir xidmətləri olmayıb. Adam yalaqalıq edir, yaltaqlanır və yaltaqlığı fonunda bir toxunulmazlıq əldə edib. Mən hakimiyyətin yerini utanıram. Utanıram ona görə ki, elə yalaqalara meydan verir. Meydan verir ki, bu millət, bu vətən uğrunda şəhid olmuş insanların ailəsini o insanlar da aldıqları kimlərdənsə, hakimiyyət daxilində oturan kimlərdənsə aldıqları enerji ilə milləti söyürlər, xalqı təhqir edirlər. Biri Fazil Qəzənfəroğlu, biri də Fuad Muradov. Bunların ikisi arasında heç bir fərqi yoxdur. Biri milləti toplumsal olaraq sürətləndirir və o vəhşiliyə, polis vəhşiliyinə haqq qazandırmağa çalışıb. Hansı ki, Daxili İşlər Nazirliyi bugün həmin o təhqirəramiz ifadələr işlətmiş polisi cəzalandırdı. Demək ki, öz təqsirini boyuna alır. Orada qeyri-insani ifadələr işlədildiyi, insanların aşağılandığı, insanların mülkiyyət hüququnun toptalandığını, insanların təhqir olunduğunu, şəxsiyyətinin alçaldıldığını etiraf etmiş olur. Nazirlik özü bu etirafda bulunursa, sən kimsən ki, bu təhqiri xalqa qarşı etmiş insanı tənqil etməyə əvəzinə və yaxud da qurumu tənqil etməyə əvəzinə xalqı təhqir edəsən. Və hesab edirəm ki, Azərbaycan xalqı dünənlərim sosial şəbəkədə Fazil Mustafa'ya layiq olduğu yeri də göstərdi. Fuad Muradovun da cəmiyyətdəki yeri məlumdur. Cəmiyyətin toplantılar sırasında olanlar haqqında fikir bildirmək özü qəbahətdir, amma mən bunu deməli idim. Bunu deməli idim ki, dərs olsun. Anlasınlar ki, milləti, millətin şəhidlərini təhqir etmək
Azərbaycan millətindən olmamaq deməkdir. Hər ikisi də, istər Qəzənfəroğlu olsun, istərsə də Muradov olsun. Mən hesab edirəm ki, dünəndən etibarən bu millətin evlatları deyillər. Yəni, məndən bu qədər Vüsal bəy və burada bir xüsusi məsələni də cızım, Fazil Mustafa, onu tənqid edən, təhqirsiz. Milləti təhqir edən o, millət onu təhqirsiz, tənqid edir. Bir növ tərbiyəsizlikdə iddiam edir. Toplumdur bu, yüzlərlə, minlərlə insan buna onu yazıb. Və sən tərbiyəsizsən, bir vətəndaş, bir növ vətəndaşa deyirsə, bu təhqir deyil. Ona tərbiyəsiz, zaten bu tərbiyəsizliyidir Fazil Qəzənfəroğlu. Ona bu tərbiyəsizlik edənlərə tərbiyəsiz, daha doğrusu Fazil Qəzənfəroğlu millətə etdiyi tərbiyəsizlik fonunda xalq tərəfindən o ifadəni eşitdiyinə görə insanları qeyri etik ifadələrlər küçük adlandırır, nə bilim şəxsiyyətsiz, şərəfsiz adlandırır. Bu bir millət vəkilinə yaraşar mı? Tamam, Fuad Muradovdan başa düşdü. Adam əxlaqı qüsurlu adamdır. Ondan zaten bir bəklentimiz də yox. Amma sən ki, milli hakimiyyətə təmsil olmuşsan Qəzənfəroğlu. Utanmırsan.